Mənim yayıma şir gəlmir neçə vaxtdır. Dünən aliqarx atıb amma. Aliqarx nə olduq getdi, dünən patladırdı bura. Aliqarx nə olduq getdi, 5 şey işləmiş nə edirdi burada, boş ekran. Vupşik bir dənə şir atacaq indi mənə. Yaptılar sana. Vupşik. Öpürəm abi səni, var olasın, cibin dolu olsun. Əslində sən qız atıyamış, şir istəmirdi. Zibin dolu olsun. Gülür ya, sevinir. Sevinirəm, sevinirəm.